Bakıda Toyota Prius və yük maşınının iştirakı ilə qəza baş verib. Lentas xəbər verir ki, hadisə bu zaman yolda hərəkət edən avtomobillərdən birinin kamerasına həkk olunub. Görüntülərdən aydın olur ki, Prius hərəkət zamanı iri tonnajlı yük maşınının qarşısına keçməyə çalışır. Bu zaman yük avtomobili onu vuraraq bir neçə metr sürüklüyür.